Adı nədir bacının? Mətanət. Mətanət. Mətanət gülü. Mətanət. Buyurur. Ağladın hə, Mətanət. Sən də o tərəfdə ağlayırsın. Mətanət güldü Zeynəm. Atam qoyub adıma mənim. Bilirəm. Bilirəm ki, atan ona görə də elə sənə müraciət etdi. Mətanət gülü. Danış, Mətanət. Axırıncı dəfə atanı nə vaxt görmüşdün? Və onun davranışlarında bir ayrılıq davranışı hiss edirdin. Xoşgələn xanım, mən 10 gün olardı ki, gəlmişdim İsmailadan. Yəni, həm bizi tez-tez gəlib aparırdı nəvəsini görməyə görə. Həm də həyətimizdə meyvə ağacları vardı. Deyirdi, gəlib babının meyvəsini qışın üstündə, mürəbbəsini, kompotunu eləyərsən. Yəni, gedib bir ay kimi qalmışdım orada, həm yəni, nəvəsini gördü, həm onları elədim. 10 gün olardı ki, yəni, mən gəlmişdim. Belə, mənim atamın xeyir, heç mən, yəni, atam elə bir adam deyildi ki, yəni, nəsə ayrılıq düşünə, ayrılıq fikirləşə. Nə danışdınız? Nə dedi sizə? Ümumiyyətlə, mən sual verim, belə bir sual verim sizə. Adətən, qızlar daha çox atalarına yaxın olurlar. Mən bilmirəm, bəlkə mən səhv deyirəm. Mən anama demədiyim sirlərimi atama demişəm. Yəni, atama daha çox bağlıyam. Və əminəm ki, bir 80-90% qızlar da mənim kimidir. Bəs siz necə? Yəni, atanla münasibətləriniz necə idi? Xoşqədəm xanım, bizsə atan da elə olub ki, yəni, bizi hədsiz istəyən olubdur, amma bizdə pərdə olubdur arada. Yəni, mən deyim ki, atama hər bir dərdimi demişəm, hər bir şey olubdur xeyr. Yəni, bir pərdə olubdur, övlad sevgisi olub, amma yəni, belə yəni, dərd danışım, fikirləşim, şey olsun da, yəni, olmayıb da elə, pərdə olub aramızda. Qəhrəmanla necə idi münasibətləri? Xoşqədəm xanım, qəhrəmanla çox yaxşı idi. Siz orada qəhrəmana dediniz ki, səbəbi yəni, özünüzdə axtarın. Mən yəni, qəhrəman özündə nə səbəb axtarmalıdır ki? Mən yox, mən o anlamda mənim sözlərim, mən, bəlkə də bəzən mən bizim gənc çalışan işçilərimizə də deyirəm. Deyirəm ki, kaş ki, bu yaşda yaddaş dediyi hər sözü saniyələrlə yadında saxlamaq bizim bütün gənclərimizdə olsun. Özüm üçün deyirəm, maşallah deyin, maşallah deyin. Xanım qız, mən dünənki verilişi desəm, bütün suallarımı sənə bir-bir əzbər deyirəm. Çünki mən dedim axı ki, sevgi, mən hədsiz dərəcədə işimi sevirəm. Və bunu efir üçün o suallar falan defir deyil. Bu içimdən gəlir. Ona görə məni o anlamda yox, sözü... O sualı hansı sözün arxasınca demişəmsə, diqqətlə bax. Əgər atan sizi tərk edib gedibsə, səbəbi özündə axtaracaqsan. Sizə öz sirlərini yox, Əkbərə deyirsə, yenə də səbəbi özünüzdə axtaracaqsınız. Axı, bir insan öz ailəsinə nə isə demirsə, gedib Əkbərlə dərdləşirsə, oğlu dediyi kimi, bütün sirlərini onunla bölüşürsə, deməli, burada bir səbəb var. O səbəbi də siz özünüzdə axtarmalısınız. Mənim atam, yəni problemini, mənim atam o uşağın heç üzülməsini istəmədi. Yəni, ona nə problemin deyəcəkdi ki? Biz mən misal üçün getmişəm Xoşqədəm xanım, orada bir ay qalmışam, 15 gün qalmışam. O artıq uşaq deyil, bilirsiniz, qəhrəmanın yaşında artıq... Xoşqədəm xanım, nə yaşı var ki? 30 yaşında, 40 yaşında kişi deyil ki. Neçə yaşın var oğlum? Neçə? 22 yaşında bütün Azərbaycan məni tanıyırdı. Ölkənin ən bir nömrəli qəzetini yaratmışdı. Və özümdən yaşca böyük insanlar mənim yanımda işləyirdi. 50 yaş, 60 yaş, 22 yaşında qız da baş redaktoru idi.
Yani genel yayın yönetmeni hocam ve yaradıcısı bir gazete. Siz neden danışırsınız? Başkanım hanım, mənim atamla, yani deyirəm, mən orada gedib 15 gün qalmışam. Amma bu 3 ildə ya kimsə gəlib desə bir gün qalıb gedib. Bu 3 ildə amma onlar isti yeyib, soyuq yeyib. Nə tər yaşayıblar, özləri istərində bərkiyib eliblər də. Mənim atam taksi sürücüsü olubdur. Gündəlik yemək, tələbatları alıb gətiribdir. Qardaşım da kommunal xərcləri. Onlar elə bir ki, birləşib yumruq kimi dolaşıb. Atam həmişə qardaşıma deyirdi ki, elə eləyək ki, heç bizim nəyimiz sıxmasın. Qoy, yaxşı görsünlər həmişə bizi. Atam yaxşı, bax, yığıb, mətanət. Evi remont eləyirdi ki, bizdə dənə onu evləndirəyim. Yəni, o, ondan ötürü çalışırdı ki, hissə remont. Siz bilmirəm, bizim evi gördünüz, görmədiniz. Hissə remont eləyirdi ki, bizdə bunu evləndirəm. Deyirəm ki, mətanət, bax, mən bayaq Elşaddan danışdım da, indi hal-hazırda da buradadır, onun mənə deyəcəyi sözləri var, tamaşaçılar da eşidəcək indi nələr deyəcək, etirafları var. Elşad bura gəlib, ilk öncə mən hələ başqa kanalda işləyəndə, o gəlib mənə öz yuxusunu danışanda, mən dedim ki, ay oğlum, gündə hərə bir yuxu görüb yola çıxa bilməz. Yuxu ilə da iş olurmu? Get araşdıraq. Başladıq araşdırmağa. Yəni, dedi, yox, mən Xoşqədəm xanım, sizə deyirəm ki, bu belədir. İndi sənə sual verirəm ki, bu atan itib, gör, 8 ay olar itib, 8 aydır. Bu 8 ayda sən nə düşünürsən, nə hiss edirsən? Xoşqədəm xanım, mən hiss edirəm, mən ancaq, mən dua edirəm ki, bizim yaramız qayıtsaq bağlamayıb ana tərəfdən. Biz elə ana itirmişik ki, mən dağ kimi gəzə-gəzə də prosto o pis xəstəlikdən. Yəni, bizim yaramız qanamasın. Mən ancaq Allaha bir dənə bunu dua eləmişəm. Vəssalam. Yəni, mən atamı ancaq yəni, yaxşı, sağ. Mən fikirləşmişəm ki, bəlkə o gün ekspert dedi. Maşın nəsə siqnal verər, yıxılar, huş itər, kimsə aparar qorxusundan. Maşın əgər siqnal verər, yıxılarsa, yenə də orada velosipedin üstündə bir cızıq olar. Ola bilər. Hə də, yəni, yox, xanımın dediyi. Azərbaycan yollarında bilirsiniz də, velosipedçilərin vəziyyəti çətindir. Yəni, işıqlar çox, axşam vaxtı da xüsusilə nəzərə alsaq ki, çox adam velosiped, işıq da olmur, sürücülər də nəzərə almırlar. Hadisə ola bilərdi. Amma bu da bir nüans var ki, mütləq və mütləq, əgərləri o avtoqaza olsaydı, o velosipeddə cüzi qəhər sporumda zədə olmalıydı. Çünki velosiped insanın qaskar. O isə yoxdur, zədə yoxdur. Qəhrəman zədə bəli. Var mıydı? Nəyisə qırılardı, spitsalar qırılardı, təkəri, rulu və s. Söhbət nədən gedir, Xoşqədəm xanım? Xoşqədəm xanım. Yəni, o, mən nəyə görə bayaq sözdüm, bir kəlmə qayıtmaq istəyirəm. Bacılar dilə ki, şeirdir. Mən bilmirdim orada nədir. Mən demədim ki, kiməsə hədə qorxu gəlir. Yox, ümumiyyətlə fikir verin, insan ötkəm insan olaraq deyirəm. Mən istəyirəm ki, fikir verin, şeiri də bir ehkam kimi deyir də. Yəni, insan o kişi xasiyyətli adam olub. O bayaq deyən məsələ bir balca qayıtmaq istəyirəm, o bölüşməməkdir övladlarından. Elə tipli insanlar xüsusilə rayon yerində, bu köhnə bir şey var da, köhnə xasiyyət var. Elə bir uşağa yaxın buraxmır da, sevir, amma o yaxın buraxmır. O, yəni, sevgisini ifadə edə bilir. Bəli, bəli, öz dərdinin fikrində, öz taytuşundan, yəni uşağı özündən sevə bilər oğlunu ya qızına, o taytuş saymır ki, onun nəsə fikir bilsin ona. Məsafə saxlayır, həmşə, distans saxlayır, bax, elə şeylər olur böyle. Aydın. Yəni, mətanət gülüm. Bəli. Xoşqədəm xanım, bir də onu demək istəyirəm ki, mənim atam bazar günü elə bil ki, gedib də idmana, o yolu. O yolda siz İsmailın iqlimin bilirsiniz, turizm şəraitin bilirsiniz, Qəbələ yoludur. Hamı səhər-səhər, yəni yolda olur, sıxır yola. İstirahət gündə işçi 5 gün işləyir, istirahət gündə sıxırdılar, yəni dağa meşəyə, Qəbələ tərəfə. O yolda səhər-səhər maşında çox olmuş olar. Atam da yəni, oraya uzağa getdiyi 15 dəqiqə işləmiş çıxıb da evdən. O, oralara 8-də satar. Yəni, mən videoda gördüm oraları, görməmişəm. Oraya uzaqda satardı. Bir də orada dedilər, qutab, nə bilim, kafe yeri var. Onlar da hər hal ki, səhər-səhərdən başlayar. Yox, onların heç biri görməyib onu. Mən də deyirəm ki, bu adam yola çıxıbsa və o yolu gedibsə, o yolda bir adam onu görməliydi. Düzdür, yox? Əlbəttə ki, görməz. Mümkün deyil görməsin. Əgər görməyibsə, mətanət. Əgər görməyibsə, qəhrəman. Görməyib. Deməli, bu yolu getməyib.
Deməli, bu o yolu getməyib. Gedibsə, o yolda kimsə bir nəfər onu görməlidir, düzdürmü? Düzdürmü? Rayonda yaşayanlar var. Saat neçədə qalxırsınız rayonda? Ayağa deyin görüm, kimlər varsa rayondan gələn. 6-da. Neçədə ayağa durursunuz? Neçədə ay Gədəbəydən gələn Elmira xanım? 6-da. 5-də, 6-da. Özdə, əgər nəzərə alsaq ki, yay ayıdır, həftə sonu hər kəs rayonlara gəzməyə gedir, tətilə gedən var, bazara gedən var, qohumunun, əqrabasının yanına gedən var, o zaman yenə düşünürsən, həqiqətən mi bu saat 6-da çıxıb, 9-da geri qayıdan şəxsi burada kimsə görmədi? Baxın, 6-da getdi, tamam görmədi. 7-də də görməsin, 8-də də görməsin, insanlar hamısı bəlkə də 7-də, 8-də, 6-da heç oyanmayıblar. Gəlin, nəzərə alaq ki, bunlar yatıb. Amma ola bilməz ki, saat 9-da geri qayıdan o adamı kimsə görməz. Görməyibsə, o zaman Murad hardadır. Ümumiyyətlə, Murad o evdən çıxıb, yoxsa çıxmayıb. Çıxıb, Xoşqədəm xanım, kameraya düşüb dedim. Mən faktı görməyincə inanmıram. Faktı versinlər də, Xoşqədəm xanım. Mən bilmirəm, məndə yoxdur. Kamera çəkişi var. Götürüblər, diskin götürüblər, versinlər, gətirsinlər. Araşdıraram.